Özüm şəhid övladıyam. İki uşağım var. Heç birinə mən çörək tapıb yedizdirə bilmirəm. Allah heç kimi o vəziyyətə salmasın. Şəhid övladı olan bu ana işsizlikdən və kirayla ağır sosial vəziyyətdən şikayətçidir. Kömək etmək niyyətində olanlar üçün əlaqə nömrəsini videonun şərh bölümünə əlavə etdik. Bura bizim mətbəximizdir. Bizim həm yatdığımız, həm oturub çörək yediyimiz, həm durduğumuz, yəni ki, bütün hər şeyimiz burada olur. Özüm şəhid övladıyam, iki uşağım var. Heç birinə mən çörək tapıb yedizdirə bilmirəm. Allah heç kimi o vəziyyətə salmasın. Çox çarəsizim, həqiqətən. Allah hamd olsun, çox çarəsizim. Buraya yatacağımızı yığırıq. Gördüyünüz kimi heç bir şəraiti yox. Anam süt qazı xərçəngidi, yəni əvvəllər işləyirdi, köməkliyi dəyirdi, yəni dolanışıqaza köməkliyi dəyirdi. İndi heç o da işləmir. Bura bizim həm hamamımızdır, hamam kimi istifadə edirik, həm də ayaq altımızdır. Səhər süpürürük, axşam yenə quşlar zirzibilin tökür aşağı. Biz süpürürük, quşlar zirzibilin tökür aşağı. Evimizdə su yoxdur. Bax, qonşudan suyu vururuq, bu qaba tökürük, belə. Bir dənə gördüyünüz kimi ayaq yolu var. Hamamımızda heç bir şey yoxdur. Çətindir yaşamaq, həqiqətən çətindir. Amma bizim dərdimiz əvvəllər mağazadan nisiyə götürüb yiyirdik. Amma indi o da dayandır, bu da nisiyə verir. Mən bilmirəm ki, uşaqlarıma nə yedizdirim, nə ilə saxlayayım mən o iki uşağı. Özüm cəhənnəm, yeməsəm də olar. Ma uşaq yeməsə qala bilmir, axı mən uşağa başa sala bilmirəm. Yoxdur sözüm, mən 4 yaşında uşağa necə izah edeyim ki, yoxdur. Uşaq başa düşmür. Ona görə çarəsiz qalmışam, həqiqətən də. Çox çətindir mənə. Belə bu vəziyyətdə yaşamaq vəbşə çətindir.